Salam, dəyərlilər, baycanlıqlar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloqer Orxan Ağayevəm. Bu gün də sizə Nanə Ağmalıyeva haqqında danışacağam. ATV-nin aparıcısı Nanəli verilişini, aparıcısı artıq çaşıb, bəli. Bu insan öz verilişinə müğənniləri dəvət edir və müğənnilərlə bərabər şahid aləmlərini dəvət edib və bir veriliş hazırlayıb. Həmin bu veriləşdə hal-hazırda görürsünüz ki, müğənnilər harda yerləşib, şəhid ailələri harda yerləşib. Şəhid ailələri üçün stul qoyublar. Stulda oturur şəhid ailələri. Bəs müğənnilər nəyə görə kreslolarda oturulmalıdır? Nanə sən, keşni sər, rihansar, ay vaşqanın sosqası. Sən edə bilirsən ki, Biz bilmirik, sən kimin sosqasısansa, hə? Sən Porsche sürürsən ha. Bax o Porsche-ni sənə vasqa alıb. Bax o samolyotda Azalın samolyotundakı uçurdu nəy, nağçivanına vasqanı samolyotda nə endirdin ha? Ona kimi bilirik. Prosta indi bunun yeri deyil. O videolar gələcək. Heç darıxma, ülüyü də qəti sıxma. Yəni ki, sənin üçün faktlarla qoyacağıq ortaya. Nana Sən çox belə deyə də əqidesiz insansan. Sən keçmişini unudan insansan. Sən bu günləri şəhid ailələrinə stulda yer verən insansan. Gedib soram da yalandan efirdən sonra onları kreslada otuzdurub Instagramda şəkil paylaşırsan ki, bax mən onları otuzdurdum kreslada. Bilirsən sən kimsən? Sən də rəjimin yaltaq köləsisən. Və Vasif Talıbovun özün bilirsən nəyisən. Məşhuqəsi Vasif Talıbov Mağçıvanlı da eşəklə cinsi əlaqəyə girəndə çox üzr istəyirəm analardan, bacılardan bu videoya baxanlardan. Eşəklə cinsi əlaqə girməyə bezmişdi. Gəldi, tapdı səni, maya bıraxdı. İndi Porsche Cayenne sürürsən, nə bilim dəbdəbəli villalarda yaşayırsan. Nə oldu? əqidəsiz. Ay pula görə sosqalıq eləyənlər. Nə vaxt bitirəcəksiniz? Nə vaxt özünüzə dəyər verəcəksiniz? Gəli birinci insan özünə dəyər versin ki, sonra şahid ailələrinə dəyər versin. Amma siz özünüzə sizə dəyər verə bilmirsiniz. Siz sizi ifirə buraxanda da buna bu günləri ATV telekanalı, Kanal Zətsəsi yolqa qurdursunuz, paylaşırsınız. Mənim başım çıxmır. Belə qudurmusunuz siz. Bizim 2783 şəhid verməmişik biz. Hə? Onların ruhuna hörmət hardadır? Sayğı hardadır? Bütün Azərbaycan telekanalları xaindir. İçində sənin verlişin olmaqla, Aynanə, Aynanəli, bilmirəm, Nəli, bəstinin ayımdır. Heç olmasa bizim şəhid ailələrinə çağıranda onlara sayğı ilə yanaşın. Onları ən yüksək yerlərdə oturun. Sosqaları yığmısan yanova, onlar oturub sənin kimi sosqalar oturub kreslolarda, şəhid ailələri oturub stolda. Bax, bənd bağçılığımız budur. Bağ bağçılığımız budur ki, sənin kimi insanlar gəlib büyülləri orada verliş aparırlar. Azərbaycan xalqının beyinləridir ular. Darıxmirəm. Sizin dövrünüzə çox az qalıb. Allahıma and olsun bu xalq duranda hamınızı pazlayacaq. Səni vəpshey. Səni o manikenləşdirmişsən, özün yığdırmısan, nəcə deyirlər, xalqın hesabına. Darıxma. Bu xalq səni dağıdacaq. Darıxma. Bu xalq səni dağıdacaq. Heç darıxma. Yəni şort elə şortudur da, yəni elə sənin şortusun. Yəni səndən dairə gözləyirik biz. Xahiş edirəm izləyicilərdən videonu bəyərin və paylaşın ki, belə bu ləcsəri çatsın ki, bəkim ağlı başına gələr.